Zaqatala rayonunda vəfat edən hərbiçi barədə bəzi detallar məlum olub. 1997-ci il təvəllüdlü Məhəmməd İbrahimoğlu Cindarov rayonun Sumaylı kəndindəndir. Hərbi qulluqçu Zaqatala sakini Məhəmməd İbrahimoğlu Cindarov ürək tutmasından dünyasını dəyişib. Bildirilib ki, Məhəmməd Cindarov Zaqatalaya məzuniyyətə gəlibmiş. Belə ki, Məhəmməd Cindarov nişanlı olub. Bugün o nişanlısını görməyə gedibmiş. Hadisədə nişanlısının evində olub. Məhəmməd Cindarov Dövlət Sərhəd Xidmətinin hərbiçisidir.